özünüzü artistliyə vurmayın. Yığışdırın yalançı sevgilərinizi. Hər kəs yazır, amma inanın elə əsəbimə toxunur ki, bir neçə insan bilir, rəhimlə necə dost və sirdaş olmuşuq. Son zamanlar təklikə çəkilsə də, inanın hər gün keçdiyimiz yolları xatırlayırdı. Axşam az xəbər verir ki, bu sözləri aparıcı Lalə Əli Məkturova sosial şəbəkədə yazıb. O, bu gün vəfat edən rəhim, rəhimli haqqında paylaşım edən bəzi məşhurlarla əsəpləşib. Demə, məxəniyə belə oldu. Allahın qədəri var, deməli bu qədər imiş. Çox təəssüf. Bir on deyəcəm ki, yalanan statuslar paylaşıb özünüzü artistliyə vurmayın. Ay, bəzi 5 gündən sonra yaddan çıxaranlar və illərdir rəhimin yanında olmayanlar. Onun nə məclislərinizdə gördüm, nə ad günlərinizdə, nə də əzizlərinizin toyunda gördüm. Nə olar, yığışdırın yalançı sevgilərinizi. Təbii ki, hər kəsdən söhbət getmir. Mən onun əsl dostlarını və yalançı dostlarını çox yaxşı tanıyıram.